Müğənni Xatirə İslam, aktrisa Məlahət Abbasovanın Ukrayna prezidenti haqqında yazdığı fikirləri tənqid edib. Sənətçi sosial şəbəkədə onun sözlərinə belə münasibət bildirib. İlk onu deyim ki, istənilən insan ölkə başçısı ola bilər. Prezident olmaq üçün xüsusi ali təhsil müəssisəsi yoxdur. Azərbaycan tərəfindən bu cür yanaşmanı istəməzdim. Heç olmasa, sakit oturun. Roland Reagan yaxşı aktyor, həm də yaxşı prezident olub. Amerika kimi böyük dövlətdə 2 dəfə seçilib. Belə həssas dönəmdə kimsə səhvdən danışa bilər. Amma bunu yazıb yayımlamaq Azərbaycan adına yaraşmır. Bunu etməyək. Qeyd edək ki, aktrisa Məlahət Abbasova Instagramda Ukrayna prezidenti haqqında bunları qeyd etmişdir. Siyasət onun işi deyil. Aktyordan lider olar. Adama deyərlər ki, aktyorluğunu, rejissorluğunu et. Əlbəttə ki, yalnız qalacaqsan sözlərini yazmışdı. Onun bu fikirləri tənqidlərə səbəb olmuşdu.